MDB üçün 100 ideya beynəlxalq gənclər layihəsi bugün öz işinə başlayıb. Sərgidə MDB üzv dövlətlərdən olan 30-dan çox gəncin layihəsi təqdim edilib. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, bir sıra dövlət və hökumət rəsmiləri, xarici qonaqlar iştirak ediblər. Tədbirin keçirilməsində məqsəd müstəqil dövlətlər birliyinə üzv olan ölkələrin gənclərinin sosial-iqtisadi əhəmiyyətli innovativ fəaliyyətinin dəstəklənməsi, elmi-texniki yaradıcılığa sövq edilməsi və gənclərin beynəlxalq əməkdaşlıq əlaqələrinin genişləndirilməsindən ibarətdir. Tədbir çərçivəsində MDB üzv dövlətlərindən olan gənclərin elm, texnika və digər sahələrdə olan layihələrin sərgi təqdimatı keçirilib. Sərgidə iştirak edən gənclərin mükafatlandırma mərasimi sabah baş tutacaq. Bugün baş tutan MDB üçün 100 ideya beynəlxalq müsabiqə sərgi keçirilir. Yəni, bu əsasnamə qəbul edildikdən sonra ilk dəfə olaraq bu formatda keçirilən bir layihədir və Azərbaycan daxil olmaqla 7 ölkənin nümayəndələri burada təmsil olunub. Məktəblilər, tələbələr və əsas bu layihənin məqsədi ondan ibarətdir ki, müxtəlif elm sahəsində tədqiqatlarla məşğul olan müxtəlif sosial yönümlü layihələrin təqdimatları keçiriləcək. Dünyaya Xəzərdən baxırsınız.